Latifa. Al. Latifa. Deyir ki, mama, atamın əri dadlıdır, deyir. Saydan iç. Latif. Latifa. Kimliyəm. Niyə demirsən? Asıl. Mən gəlmi çizdirim səni. Ala, sil əlini. Mən səni çizdirim, Latifa. Sən əni dadlıdır. Mənim əlim dadlı deyil. Bəs kimin əli dadlıdır? Kimin? Latifa, tort qəşəngdir. Dadlıdır. Əsəbləşib. Latifa əsəbləşib. Deyir ki, niyə birinci məni çəkmirsən? Yəni, atası elə öyrədib ki, Latifanı. Gərək hər şeyindən birincisi Latifanı olsun. Sən adın nədir? Adıma. Mama. Eləm, ağzına vurursan sonra da başını. Üzünə vurma, hə. Başını təmiz elədin. Tortludur, atası. Başın tortlu oldu. Tortlu qızdı da, tort qızdı da bu da. Barbidir, Barbie. Barbidir. O da əlində də Barbie-nin pişiyidir. Camatım dənə qızı var. Ta elə bil ki, Latifa nuş olsun, atana da sənə də. Bayram gününün səhəri, axşam canlıdan sonra bu tortu ləzzətlə dadmaq. Saytan da Allah özünüzü bol eləsin, həyatınızı xeyirli olur. Uşaq da baba. İçiləsi də onun çayı. Döktüm. Deyir ki, şaxta babaya dök. Ona baxım içim. Şaxta babaya baxım içim. Burada da var lətir. Bunun üzündə də var. Burada da var. Hələ lətişin süfrəsində də var. Bunun içində bu qaba bizdə. Burada da badı ədə var. Bak, burada bəbəyə var. Latifa, icazə verirsən bu bayram günü sənin bu videonu paylaşım izləyicilərə. Bilməyəm. Sənin izləyicilərinə. Olar. Sənə baxmasınlar. Qoyur o tökünür. Atanla birlikdə sənin videonu, ikinizin. Hə. Sevimli atanla sənin. Baxsınlar. Sən də deyək, hamı eləyiniz. Amma sən baxmasın. Mənim izləyicilərim baxmasın. Sənin səhifənə yerləşdirin bu videonu. Yox, sənin istədiyinə baxmasınlar. Buna qoyma. Sənin səhifənə qoyun. Hə. Hə. Mən badə uşaqlarımı qoyuş, səhifənə qoyma. Öz səhifənə qoyma, mənim səhifəmi bir balaca uşaqları izləyir. Ora qoy, öz uşaqlarım görsün. Yaxşı, Latifa, onda sən də denən ki, hər kəsin yeni ili mübarək. Deməyəm. Bunlara deməyəm. Yox, bunlara demə ki. Öz izləyicilər. Sən öz izləyicilərinə deməyəm. Yox, sən mənə aladı, sən öz istədəndi. Mənə aladı, sən öz izləyicilərindən doğrudur. Latif, sənin öz səhifənə qoyuram. Bax, bunu da sən hazırlamışsan da. Bax, görsən, ona görə də sənin səhifənə qoyuram, ay Latif. İç, sayın, sayın. Bəs bayramı təbrik elə də hər kəsin. Deyil. Yox, sən deyin o. Yaxşı, özünkü nədir? Deyil, görürüm özünkü belə. Nə? Dinən ki, bayramınız mübarək. Bayramı, balacaqlara qızlar. Ay, balaca uşaqlar, ay qızlar. Ay, balaca uşaqlar, ay qızlar, bayramınız mübarək. Ürək göstər. Belə. Öz qızlarına, yaxşı, öz izləyicilərinə. Öpücük gündə. Belə. Mənim izləyicilərimə demədi. Bunun səhifəsindəki. Amma sənin səhifəndə heç xəbərin var. Sən izləyənlərin çoxu mənim izləyir. Mən də səhifəsində deyəm. Sən deyin o. Deməli, mənim səhifəmə demir. Atasının özünə deyir. Sənin xəbərin yoxdur, sənin səhifəndəki izləyicilər, hamısı mənim izləyicilərimdir, keçiblər sənə. Mənə ağladı sənə, deyəm. İndi demək istəyirsən ki, sənin səhifəndəkilər belə balaca, uşaq ürəkli
insanlarda da he. Ne diyeyim? Ne diyeyim? Ne? Ne? Onu biliyor. Bir de ne de ne bilir bu? Ne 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 diyeyim? Ne mi ne mi? Bu ne mi müellimesini tebrik ediyor. Ama bu da var. Kızda, kızda her dedi ki ben de buna tebrik ediyorum. Ama da koyduysun ki ben dostlarım. Bacının dekorasyasını dağıtma. Leman əziyyət çəkib, burada belə dekor qurub, yolkaları bir-bir həyətdən atası üçün kəsdi, atasına kəstirib, onları yuyub. Gətirib ki, burada belə bir dekor eləsin, yeni il dekoru. Sən biz tortu pişirmişsən, anladın ki, sən biz tortu. Atan tort pişirir, o haradan çıxdı? Nə yoğurdum, nə yaptım, hazırca kökə tapdım. Elə nə var, çıx atanın adına. Atan yəbiyi də tort. Atan səni yedizdirdi, amma onun əziyyətini Ləmanla mən çəkmişəm. Allah sizi bir-birinizə çox görməsin, həmişə istəkli olasınız. Daha mən nə deyim? Bayramınız mübarək olsun. Hadi, babi, ayındı. Babi.